Moldova'da prezident seçkilərinin ikinci turu keçirilir. Bu turda prezidentlik postu uğrunda mübarizə ölkənin hazırki rəhbəri Maya Sandu ilə Kişinyovun Moskva ilə qarşı durma siyasətini tənqid edən keçmiş baş prokuror Aleksandr Stoyanoqlu arasında gedir. Yerli vaxtla saat 7-də ölkədə 1988 seçki məntəqəsi açılıb. Seçkiləri 2000-dən çox müşahidəçi, o cümlədən xarici diplomatlar izləyir. Rusiyanın eləcə də MDB strukturlarının nümayəndələri seçki dəvət edilməyib. Qeyd edək ki, oktyabrın 20-sində keçirilən seçkinin ilk turunda 11 namizəd iştirak edib, lakin onlardan heç biri birinci turda qalib gəlmək üçün səs çoxluğunu qazana bilməyib. Sandu 42,49%, Stoyanoqlu isə 25,95% səs toplayıb.